Rusiya qüvvələri Ukraynanın bir sıra şəhərlərinə yeni raket zərbələri endirib. Hazırda döyüşlər Baxmut uğrunda intensivləşib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı son bir gündə Rusiyanın 200 hərbiçisini itirdiyini açıqlayıb. Ümumilikdə Rusiya-Ukrayna müharibəsi başlayandan Rusiyanın 43.200 hərbiçisini itirdiyi qeyd olunub. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi yeni hesabatını paylaşıb. Məlumatda Rusiya qüvvələrinin Xerson vilayətində Amerika Birləşmiş Ştatları istehsalı olan iki HIMARS raketini vurduğu bildirilib. Rusiya qoşunları Ukrayna silahlı qüvvələrinin komanda məntəqələrini, yanacaq və sursat olan ambarlarını, eləcə də hərbi texnikasını məhv edib. Qırat sistemlərinə zərbələr endirilib. Bundan başqa Kiyevə verilən Birləşmiş Ştatlar istehsalı olan əks batareya radarları məhv edilib. Son günlər isə Zaporojye Atom Elektrik Stansiyası ətrafında narahatlıq artıb. Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin rəhbəri Rafael Grossi Moskva və Kiyevi agentliklə əməkdaşlığa və ekspertlərin stansiyanın ərazisinə buraxılmasına icazə verməyə çağırıb. Mən Zaporojye Atom Elektrik Stansiyasındakı vəziyyətdən çox narahatam və bir daha təkrar edirəm ki, nüvə təhlükəsizliyinə xələl gətirən istənilən hərbi əməliyyat dərhal dayandırılmalıdır. Belə böyük nüvə obyektinin yaxınlığında hərbi əməliyyatlar çox ağır nəticələr gətirib çıxara bilər. Ukrayna və Rusiya atom elektrik stansiyasında təhlükə yaradan atışmalarda bir-birini günahlandırır.